bədən. Hələ də oyana bilmirəm, hələ də inana bilmirəm. Çox emosiyalarım doludur. Baxmayaraq ki, mən öz ürəyimdə saxlayan, emosiyaları saxlayan bir insanam, amma mən çalışıram sizə emosiyalarımla paylaşım. Yəqin ki, gözlərimdən görürsünüz ki, mən çox sevincliyəm buna görə. Çünki çox çalışırdım və istəyirdim komandama bunu göstərim. Çünki mən komandama hər zaman minimum plan qoymuşam brilliant direktor olmaq və təbii ki, özüm bunu göstərmək istədim ki, bu əl çatmaz bir şey deyil və hər kəs bunu bacara bilər. Çalışsa əgər yoldan dönməsə, əgər axıra kimi getsə, əgər inansa özünə və biznesə, qurduğu işi sevsə, mütləq məqsədə çatacaq və... Baxmayaraq ki, mən yalnız 2 il yarımdır buradayam. Mən özümü belə hiss edirəm ki, güya ki, mən burada 5-10 ildir çalışıram. Bilmirəm, niyə belə bir his yaranıb. Yəni, mən düşünməzdim ki, mən müddət ərzində belə bir rütbə. Və təbii ki, bu son deyil. Təbii ki, mənim yolum hələ bitməyib. Təbii ki, mən davam edirəm. Çünki mən düşünürəm ki, lider heç zaman dayanmır. Hər zaman irəli gedir. Və kim bilmir, brilliant direktor rütbəsi nədir və nə qazandırır, indi sizinlə paylaşacağım və siz biləcəksiniz nə üçün məqsəd minimum brilliantdır və nə üçün Oriflame. Bu bizim marketing planımızdır və burada qeyd olunub, siz Oriflame-də necə qazana bilərsiniz. Dünyanın ümumiyyətlə liderləri burada qeyd olunub, imkanlar başa salınıb. Bu bizim karyera nərdivanımızdır. Baxın, nə qədər bu karyera nərdivanı uzundur və İlk bizim addımımız buradan başlayır. Sıfırdan, hər kəs başlayır sıfırdan. Burada daha söhbəti yoxdur. Çünki bu biznesdir və bu ədalətli şirkətdir. Sıfırdan başlayırıq, qalxırıq öz əziyyətimizlə. Qalxırıq faizlara və bu ilk şirkətdir ki, harada ki siz menecer səviyyədən səyahət edə bilərsiniz. İlk bizim rütbəmiz direktor rütbəsidir. $1000 mükafatı. Daha sonra gedir baş direktor $1500 mükafat, qızıl direktor $2000 mükafat, qızıl nişan və bu səviyyədən, qızıl direktor səviyyədən pasiv gəlir başlayır. Yəni o demək odur ki, işləməsiz belə yolumuzu davam edirik. Qızıl direktor rütbədə biz deməli səyahət etməyə başlayırıq. Uşa həm menecer konferansına düşürük, həm qızıl konferansına düşürük. Çox möhtəşəm keçir bu konferanslarda. Konferanslar özüm iştirak eləmişəm, ona görə paylaşıram sizinlə. Daha sonra baş qızıl direktor $3000 mükafat, safir direktor $4000 mükafat, üstəgəl safir nişan. Yəni ki, burada təhmini gəlir, başlayır, necə deyim, təhmini 2500 manat belə artır. Brilliant direktor rütbəsi $6000 mükafat, brilliant nişan, ildə 3 dəfə səyahət etmək imkanı var. Deməli, menecer konferansına, qızıl və brilliant direktor konferansına və ailədən 1-2 nəfəri siz götürə bilərsiniz bu konferanslara. Artan gəlir, minimum götürürəm 4000 manat. Burada da biz pasiv gəlir 50 edirik, sonra biz qalxırıq və digər rütbələri açırıq və baxın, burada maksimum rütbə brilliant prezident rütbəsidir. $1000 mükafat. Nə üçün Oriflame? Çünki Oriflame-də siz milyoner olun. Bilərsiniz. Çünki Oriflame güvənli şirkətdir. Çünki yarım əsrdir artıq dünya bazarında öz sözünü deyən bir şirkətdir, legal şirkətdir. Yəni bu şirkətə tam güvənmək olar, ədalətli şirkətdir. Saf təbii ki, təmiz məhsulları var, keyfiyyətli məhsulları var. Möhtəşəm imkanlar. Bu biznesi siz nəsillərə belə ötürə bilərsiniz, təsəvvür edin. Yəni çox möhtəşəmdir. Mən bəzən düşünürəm ki, mən nağıla düşdüm. Nağıl kimi gözəl bir həyatı yaşamaq üçün, evdə oturaraq pasiv gəlir əldə etmək üçün. Təsəvvür edin, siz işləmirsiniz, məsəl üçün. Amma ki, siz 4000-5000 manat gəlir əldə edirsiniz. Bəli, kimsə mənə desə idi, mən nağıl kimi gözəl bu imkanları qazana bilərəm. Mənim üçün də bu, necə deyim, inandırıcı gəlməzdi. Mənim üçün də bu boş söhbət kimi səslənərdi. Amma mən gəldim və mən heç düşünmürdüm ki, mən buralara çatacağım və belə bir imkanlara nail olacağım. Mən sadəcə inandım və gördüm. Çox təəssüf ki, bəziləri istəyir görmək, sonra inanmaq. Belə olmur. Gəlirsiniz. Ola bilsin, bəzən siz nəticə görmürsünüz. Amma siz addımlayırsınız və sonra siz artıq bu nəticələri görürsünüz. Və belə gözəl nağıl kimi həyatı yaşamaq üçün təbii ki, qərara gəlib
öz həyatını öz əlinə götürmək lazımdır. Çünki yalnız siz öz həyatınıza görə məsuliyyət daşıyırsınız və başlamaq lazımdır. Və bizim bugün attığımız addım, bugün verdiyimiz qərar sabah bizim üçün nağıla dönə bilər, nağıl ola bilər. Həyatımız nağıl ola bilər. Ona görə əgər siz hələ də məni izləyirsiniz və tərəddüd edirsiniz, qorxursuz nədənsə, çəkinirsiniz, sadəcə bilin ki, mən də elə idim. Mən də inanmırdım, şübhəli idim, mənim də ətrafım mənə söz deyirdi. Amma mən sadəcə öz həyatımı, öz əlimə götürdüm məsuliyyəti və qərar verdim, başladım.